Nəqliyyat Naziri Ziya Məmmədov Xızıda vətəndaşların qəbulunu keçirib. Nazir Abşeron, Siyazən və Xızı rayonlarından olan vətəndaşları qəbul edib. Onların müraciət, şikayət və təkliflərini dinləyib. Müraciətlərə əsasən Bakı-Uba-Rusiya sərhəddə avtomobil yolunun 26-cı kilometrliyində piyada keçidinin inşası, Abşeronun Hökməli kəndində 2 kilometr uzunluğunda avtomobil yolunda cari təmir işlərinin aparılması, Bakı-Quba-Rusiya sərhəddə avtomobil yolunun 56-cı kilometrliyindən ayrılan və yeni Yaşma kəndinə aparan yolun əsaslı təmiri, Xızının Giləzi qəsəbəsində, Abşeronun Masazır qəsəbəsində yeni salınan və 3000 nəfərin yaşadığı yaşayış masivindən Xırdalan şəhərinə birbaşa marşrut xəttinin açılması və digər məsələlərlə bağlı olub. Qəbul zamanı bir sıra məsələlər həllini tapıb, vətəndaşların digər müraciətləri ilə bağlı Nazirliyin aidiyyatı qurumlarının rəhbərlərinə tapşırıqlar verilib. Nazirliyin səlahiyyətlərinə aid olmayan müraciətlər isə müvafiq təşkilatlara çatdırılmaq üçün qeydiyyata alınıb və nəzarətə götürülüb. Qəbul zamanı 50-dən çox vətəndaşın müraciətinə yerində baxılıb. Gültəkin Əliyeva, Emin Kərimov, Dünya TV.